Qasem vətənlər, buradan elan edirəm. Əvvəl indən deyim ki, bundan sonra Milli Şura, Əli Kərəmli, Cəmil Həsənli və miting qutarı bitdi. Bu era bitdi. Bunlar heç bir vaxt miting elan eləməyəcəklər, mitingə getməyəcəklər, icazəli icazəsi fərq eləməz. Niyə? Bundan da deyirəm sizə. Əsən vətənlər, rejim bu birinci mitingi, o piket var da 8 oktyabr piketi. Onu ve 19 oktyabr mitingini Əli Kərimlinin cırılmış, tökülmüş maskasını təzdən taxmaq üçün idi. Ki kütləni idarə edə bilsinlər, çünkü əldən gedir hər şey. Rejim tərəfindən bugünə qədər tanınmayan, idarə olunmayan, baba efirə görürsünüz, bu adamların heç birini bu rejim tanımayıb. İndi İlham Aslanoğlu təzə çıxıb meydana, Əli Oğuz bu rejimdən döyüşüb qaçıb Avropaya. Ramiz Laçınlı vətəndən didərgin salıb Moskvadadır. Elvin İsevin artıb başını açıb, oyun qalmadı. Rejim bunlardan qorxur. Qorxur ki, birdən Əli Kərimlinin, Cəmil Həsənlinin Milli Şura adı altında bugünə qədər oynatdıqları, bir yanda İsaqan Mər, bir yanda filan kəslər, oynatdıqları bu şey var ha, müxalifət əbəsi. Uşaq vaxtı biz Kincağa dönürdük, əbə deyirdik belə. O əbəni əgər boşaltsalar, onu kim dolduracaq? Elvin İsayevlər, Əli Oğuzlar, İlham Aslanoğlular, Ramiz Laçınlılar və başqaları. Təbiyyətdə dostlar, ey millət, obyektiv bir qanunluqlar var. Mən tez-tez bu arada danışıram. Bunun adı belədir, boşluqların doldurulması qanunu. Bu cəmiyyətdə, təbiyyətdə obyektiv qanunluqdur. Yəni, belə də su axar, çuxura dolar. Bunun bizim dildə tərcüməsi budur. Boşluqların doldurulması qanunu. Bu məşhur bir ixtirası var idi, Edison'un dostu Tesla. Bu Tesla'nın kəşflər arasında ən böyük kəşfinin biri boşluqlara sorulmaydı. O sübut eləmişdi ki, işıq sürətindən də çox bir sürətlə hərəkət edən aparat yaratmaq olar. Hansı şərtlə? Obyektin qabağında boşluq yaratmaqla. Çünki boşluq dart çəkir axı, özə sürətlə çəkir. Biz orta məktəbdə yumurtanı putukhanesində salırdıq. Necə? Pambığı yandırıb atırdıq ora, orada havasızlıq şərait yaranırdı, zup, sorub yumurtanı salırdı içəriyə. Əsləm vətənlər, bu rejim gözəl bilir ki, Əli Kərimli və Cəmil Həsənli kimi, müsavat, müxalifət, nə bilim, bu günləri ortaqda olan müxalifət var, bunlar hamısı oynayır, hamısı 99% oyun içindədir. Bunların məşğul etdiyi, doldurduğu bu boşluq, boşalan kimi, bunlar ifşa olunub axı. Bunların yerini rejimin bugünə qədər tanımadığı, əlaqəsi olmadığı, ələ ala bilməyəcəyi yeni adamlar, figurlar dolduracaq. Rejim bundan qorxur. Ona görə çalışırdılar ki, Əli Kərimlinin, Milli Şuranın o cırılmış maskasını təzdən taxsın da başına. 19-cu mitingi bunun üçün idi. Onun ardın gətirmək istəyirdilər. Çünki onun ardı gəlməyən də ifşa olmazaqlar. Nə baş verdi? Onu da özünüz diqqətlə araşdırın. Onu mən təhrik elədim onlara. Ki, eləməlisiniz bunu. Bunu deyənmək olmaz. Bunu sübut eləməlidir, doğru da həqiqi müxalifət. 2 noyabr elan eləyəndən sonra rejim başa düşdü ki, ay dadi bidad. Deyəsən, bir maskaya görə hər şeydən gedə bilər. Xalq artıq oyanı cin şeydən çıxır. Birdən sabah bu Qurban Məhmədov dəstə verdi, vermədi. Necə olacaq o? Əslən vətənlər, ona görə 2 noyabr mitingi təyin olunmuşdu ki, 19 noyabrdan sonra bilirsiniz ki, mən Əli Kərimlinin yalan danışdığını öz diliyindən sübut elədim, qoydum ortalığa. Heç kəs inanmırdı ki, Əli Kərimlin özü də inanmırdı ki, o münasibətdən sonra mən dəstə hepçimlər, axı şəxsi əxlaqı budur, düşüncəsi budur. Ki, Azəfiridim, 2 noyabr dəstək verir. Ona görə ürəklə miting elədi. Ki, Qurban Məhməd o dəstək verməyəcək. Yenə də çıxacaqla bir bambalıq eləyəcəklər. Oldu və əstəran da bu lider və yenə də 26 il xalqı apar yumurtanın qiyməti, qatoşqanın qiyməti millətin başın qat. Elə ki, biz dəstək verdik, rejim qorxdu. Rejim başa düşdü ki, deyəsən, bu cin şüşədən çıxa bilər. Bunun qarşısını ala bilməzlər. Səhətən o Bakının mərkəzində, o dinç mitiklərdə bir-iki adamın öldürülməsidir. Öldü, ev yıxıldı. Bu rejim İlham Əliyevin şəxsi taliyi Qəddafin taliyi kimi olacaq. Onda taliyin birisini başa da gətdilər.
Ona görə də qronqazın bastılar, dedilər ki, əlidə bastı. Səndən istifadə elədik, sən artıq sorokun bitdi. Cəmilə səndir. Və açıq şəkildə bunları padatqalı bıraxdılar. Üzr istəyirəm, qurban kişi. Buyurun, buyurun, buyurun. Tamaşaçıların nəzərinə salmaq istəyirəm ki, deməli bu 2 noyabr mitinglə əlaqədar biz yəni danışıqlarımız oldu. Qurban kişi, mən, Orxan Ağayev, qurban kişi ilə məsləhətləşirdim, nə tər eləyək, məni dəstək olaq olmayaq da analiz edirdim. Və qurban kişi orada bir söz dedi, mən tamaşaçıların nəzərinə salmaq istəyirəm. Deməli dedi ki, biz dəstək oluruq, ancaq cavanlar. Yadınızda saxlayın. Ayın 31-i Əli Kərimi ləv eləyəcək. Yəni Allah şahid Orxan idi. Əli sən orada idi? Bitti yazda deyil. Orxan orada idi 100%. Deməli qurban kişi dedi ki ayın 31-i mitinq təxirə salınacaq. Bunu bil. Bunlar bizim dəstəyimizi gözləmirdilər. Yəni elə də oldu. Bu kişi yəni mənim bunun sizin yəni necə deyirlər şübhəm yoxdur sizin bildiyinizdə. Elə elə də oldu, biz özümüz şokda qalmışdıq. Çoxdan mənə deyir ki, harada sən bilirdin? Elementar şey deyil bu laf. Siyasət də məşğurlar bunu bilirlər ki, nə olur, necə olacaq. Və bitdi, bitdi. Ona görə də bunu indi elan edirəm. Elvin baba, səndən də xahiş edirəm. Əlaq, sizdən də xahiş edirəm. Hamıdan. Bu gündən sonra fərq eləməz. Kim mitinq elan edəcək, dəstək verəcək, xalq qaldıracaq ayağa. İcazəli icazəsiz. Ona görə də bir daha təkrar edirəm, əzizən vətənlər, istəyir gəlin məşgərə, bundan sonra Əli Kərimdir, bu Milli Şura miting elan eləməyə qutardı, bitdi. Hökumət yeni ssenarilər üzərində fikirləşmələdir ki, necə eləsin ki, bizim qarşımızda alsın, xalq oyanır, xalq həsrətlanır və 2 noyabrda ora gələn yüzlərlə adam, kənarda bizim o təşkilatçılar, orada olublar, məndə videoları var, subut eləmək üçün ki, biz buradayıq, saati də yeri ilə. Sadəcə olaraq, mən demişəm ki, əgər kütlə gəlməyəcəksə, səhsuzu çıxatmayın. Mən Azərfidimin bu yeni yaranan, bu gənc gözəl qüvvənin həbs olunmasına imkan verə bilmərəm. Bir elvidə görə nə qədər zülüm səkdik. Olmaz mən, orada 15 ilə həbs olunsa, bu dəqiqə o gücümüz yoxdur onu kömək eləməyə. Ona görə, dostlar, sizdən xarş edirəm. Bundan sonra kim miting deyəcək, ona dəstək verəcəyik. Bu da mitingin qarşısını kəsmək üçündür. Bitti bu şey. İndi biz nə eləməliyik? İlham bəy gözəl bir fikir dedi. Biz bundan sonra yalnız gələcək üçün düşünməliyik. Ki, hansı metodlarla, hansı üsullarla xalqı təşkilatlandırmaq, həvəsləndirmək, ruhlandırmaq, meydana çıxartmağa hazırlamaq. Biz bu barədə düşünəcəyik. İstərdim İlham bəylə sizdən başlayaq ki, siz nə düşünürsünüz? Nə eləməliyik? Sırayla siz, Əli Oğuz, İlham bəy, sonra da Ramiz Laçınlı.